müəssisə ləğv edildikdə, işçilərin sayı, ştatı ixtisar edildikdə, işçinin ixtisası, peşəkarlıq səviyyəsi tutduğu vəzifəyə uyğun gəlmədiyi müəyyən edildikdə, işçi əmək vəzifələrini, öhdəliklərini, əmək funksiyasını yerinə yetirmədikdə və bunu kobud sürətdə pozduqda, staj müddətində işçi özünü doğrultmadıqda və dövlət büdcəsində maliyyələşən qərarlarda çalışmanın son yaş həddinə çatdıqda. İşə götürən əmək müddəsinin, yəni 70-ci maddənin çəkməndiyinə müqaviləyə xitam verən zaman deməli, müqavilənin ləğv edilməsinin zərurini əsaslandırmalıdır. Yəni işə götürən, deməli, işə götürən iş növbədə bunu müəyyən etməlidir ki, işçi tərəfindən əmək qəsdən səhlənkarlıqla əmək vəzifəsini, əmək funksiyasını yerinə yetirib, yerinə yetirməmişdir. Və belə olan halda əmək və icra intizamını pozmuşdur və yaxud da pozmamışdır. Həmçinin işə götürənə maddi ziyan vurmuşdur, vurmamışdır. Bu, daha çox deməli, işçinin izahatı alınmaqla, deməli, işə götürən tərəfindən hər hansı bir adət yoxlaması təyin edilməklə işçi, yəni işə götürənə maddi ziyan vurulması müəyyən edilməlidir. Yəni işə götürən belə olan hallarda bunu tam əsaslandırmalıdır.